Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Təcili əlim yanında da bir mənzilimiz var satışda. Bu mənzili sizlər üçün təqdim etmişdik TikTok kanalımızda. 3-4 təqdimat öncəyə baxın, 116 minlə satışa çıxıb bu mənzil. Hazırda ev sahibi zəng etdi ki, təcili pul lazımdır, satıram. 108 min manata, 8 min manat endirimlə dəyərindən çox aşağı qiymətə, yəni 41 kvadratlar var bax bu binada 110 minə təklif olunur. Biz isə sizə 108 min manata 51 kvadrat tam əşyalı mənzili təklif edirik. Bura yataq otağıdır. Girişi gördünüz. Sol tərəfində yerləşir deməli hamam otağı. Deməli 2-3 təqdimat öncəyə baxsaz TikTok kanalımızda, Instagram kanalımızda bu evi təqdim etmişik 116 min manatla. 3 gün qabaq. Bax bu evi hal-hazırda ev sahibi 108 min manata bütün əşyalar ilə birlikdə təcili satır, pul ehtiyacı olduğu üçün xeyrə satır. Deməli bax burada kondisioneri, divanı, stol, stul, kombi, paltar yuyan, soyuducu, ev tam dolu vəziyyətdədir. Bax bu gün alın, sabah da kirayə verin. Mademinə kimi hər şey var. Bura mətbəxidir, soyuducusu, paltar yuyanı, qaz sobası, aspiratoru, hər şey var. Deməli evdə heç bir xərcə tələb eləmir. Bu gün alıb elə 450 manatdan da kirayə verə bilərsiniz. Ev sahibi satır deyə evi də boşaldıb, kombisi görürsünüz quraşdırılıb. Tam hazır evdir də hörmətli izləyicilər. Bax burada isə kondisionerdir görürsünüz. Hər bir şey var. Tam hazır 16 mərtəbəli binada 3-cü mərtəbəsində yerləşir. Kristal 2-də ATK-li sürət elektrik qatarının dayanacağının yanında. Hərbi komissarlığın yanında. Əla yerləşməyə malikdir. Yeraltı avtomobil dayanacağı, həyətyanı sahə, hər bir şey var. Sağ olun, salamat qalın. Təcili satılır. Əldə etməyə tələsin. Sağ olun.